Gədəbəy rayonunda 1995-ci il təvəllüdlü Rüfət bəyli ev getkinlik yaşına çatmayan könüllə əlaqədə olub. Rüfət 2007-ci il təvəllüdlü könüllə ilə 21 fevral 2021-ci ildə gecə saat 03:00-radələrində Gədəbəy rayonu Qaradağ kəndində idarə etdiyi avtomobildə onun öz razılığı əsasında təbii və qeyri-təbii yolla əlaqəyə girib. Ona qarşı əxlaqsız hərəkətlər edib. İstintaq orqanı tərəfindən rüfətin barəsində cinayət məcəlləsinin 152.1-ci maddəsi ilə ittiham elan edilib. Sərət çəkmiş qız ifadəsində rüfətə qoşularaq qaçmasından, gecə yarısı avtomobildə öz rəsuluğu ilə əlaqəli olmasından danışıb. Qeyd edib ki, rüfəti sevir, onunla evlənmək istəyir. Bu günlərdə cinayət işinə gədəbək rayon məhkəməsində baxılıb. Rüfətin barəsində cinayət məcəlləsinin 70-ci maddəsi tətbiq edilib. Ona 1 il sınaq müddəti olmaqla 1 il 6 ay 16 gün şərti cəza verilib. Rüfətin varəsində seçilmiş evdustoqluğu qəti imkan tədbiri başqa yerə getməmək haqqında ictizam qəti imkan tədbiri ilə əvəz edilir.